vaxta kimi pulu ödəmişik. İndi isə hal-hazırda cəbhədədir. 2 dəfə ayağından yaralanıb. Bu dəqiqə pulu ödəyə bilmirik. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Səfərova Tamam xanım bildirir ki, 2019-cu ildə Funiko bankdan pul götürərək ipoteka ilə ev götürdüyünü, ailədə 6 nəfər olduqlarını, oğlunun döyüşə getmədən öncə bu pulu ödəyədiyini, oğlu cəbhədə olduğu üçün isə ödəyə bilmədiyini bildirir. Onu da qeyd edir ki, döyüşlər zamanı oğlu 2 dəfə yaralandığını və heç yerdən gəliri olmadıqları üçün bu krediti ödəyə bilmədiklərini deyir. Tamam xanım adı çəkilən bankdan onun kredit borcunun müvəqqəti dayandırılmasını xahiş edir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Səfərova Tamam, İmamverdi qızı, Sumqayıt şəhər, 20-ci mikrorayon, ev 108B, drop 2, mənzil 28-də yaşayıram. 2019-cu il 27 sentyabrda Funiko bankdan ipoteka ilə pul götürmüşəm ev almaq üçün. Evdə hal-hazırda 6 nəfəri, oğlum hal-hazırda cəbhədədir, 2 dəfə ayağından yaralanıb. Biz hamımız 6 nəfər oğlumun himayəsində yaşayırıq. Tək hal-hazırda işləyənimiz, ondan başqa işləyənimiz yoxdur. O vaxta kimi pulu ödəmişik. İndi isə hal-hazırda cəbhədədir, 2 dəfə ayağından yaralanıb. Bu dəqiqə pulu ödəyə bilmirik. Bax, ondan sonra bir dəfə müraciət eləmişəm, 2 dəfə sağ olsunlar. 2 ay mənim üçün vaxtı uzadıblar, dondurublar, pulu azaldıblar. Ancaq bu dəqiqə hal-hazırda oğlumun orada olması, cəbhədə olması ilə əlaqədar heç cür pulu ödəyə bilmirəm. Xahiş edirəm, bu bankın dondurulmasında müvəqqəti olaraq mənə kömək edəsiniz.